Bakıda baş verən yol nəqliyyat hadisəsi zamanı polis əməkdaşları xəsarət alıb. Bununla bağlı OXAZ-a Xəzər rayon polis idarəsindən məlumat verilib. Bildirilib ki, oktyabrın 7-si saat 08:30-da Qala qəsəbəsi ərazisində 1985-ci il təvəllüdlü Vüsal Şükürovun idarə etdiyi Mercedes markalı avtomobil Pirallahı rayon polis idarəsinin əməkdaşı, 1989-cu il təvəllüdlü polis serjantı Elton Məmmədovun sürdüyü Hyundai ilə toqquşub. Hadisə zamanı Hyundai markalı avtomobildə Pirallahı rayon polis idarəsinin operatoru 1989-cu il təvəllüdlü Natiq Ələsgərov da olub. Qəza nəticəsində polis əməkdaşları xəsarət alaraq Daxili İşlər Nazirliyinin hospitalına yerləşdirilib. Onlara kəllə beyin travması və burnun sınığı diaqnozu qoyulub. Faktla bağlı araşdırma aparılır.